Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin təşəbbüsü və dəstəyi. Ağstafa, Astara, Bakı, Balakən, Biləsuvar, Binəqədi, Beyləqan, Füzuli, Gəncə, Göranboy, Göyçay, Göygöl, Xəzər, Kürdəmir, Qaradağ, Qazax, Qobustan, Lənkəran, Masallı, Mingəçevir, Saatlı, Sabirabad, Sabunçu, Suraxanı, Sumqayıt, Siyəzən, Şirvan, Şəmkir, Tovuz, Ucar, Yevlax, Zərdab, Gənclər evlərinin iştirakı ilə Şən Gənc. Bu dəfə iştirakçılar batil inancılar mövzusunda səhnəciklərlə gülüş hədəfinə çevrilərək rəqiblərini üstələməyə çalışacaqlar. Mən belə başlayacağım ki, qara pi hamısında olacaq. Məncə yerlər səhv düşmədi. Çox yaxşıydır. Yəni bəyəndim. Çox. Valla mən bir sürətdə bir şey başa düşmədim. Taleyinizin həll olunacağı son iki zərb. Şən Gənc, 16 Mart, saat 22:10-da ATV'de.